Xanəndə, xalq artisti Alim Qasımovun kürəkəni Elnur Mövlanov həbs edilib. O, evdən külli miqdarda qızıl zinət əşyalarını oğurlamaqda ittiham olunur. Alim Qasımovun qızı Fərqanə Qasımovanın həyat yoldaşı hazırda həbsdədir. Məhkəmə araşdırması davam edir. Bəzi saytlarda və sosial mediada yayılmış məlum xəbərlə bağlı fərqli şərhləri oxuduqca həm təəssüfləndim, həm də təəccübləndim. Bu sözləri əməkdar artist Fərqanə Qasımova evindən özünə və anasına məxsus külli miqdarda qızıl zinət əşyalarını oğurlamaqda ittiham olunan həyat yoldaşı Elnur Mövlanov haqda çıxan xəbərlərə münasibət bildirərkən yazıb. Sənətçi ərinin geri dönüşü olmayan bir yolu tutduğunda qeyd edib. Stat, əvvəla bu həyatda hər kəsin bir sınağı olur. Tanımadan, bilmədən, özgə bir ailəni müzakirə çıxarmaq kiməsə başucalığı gətirməz. Taleyin öz hökmü var. Həyat yoldaşımla tanış olarkən hər ikimiz çox gəncidik. Valideynlərimizin xeyir duası ilə evləndik. Tanrı bizə 4 gözəl bala nəsib etdi. Böyük ailə, böyük məsuliyyətdir. Çox heyif ki, hər şeyi arzuladığımız kimi olmur. Elnur geri dönüşü olmayan bir yol tutdu. Nə qədər çalışsaq da onu xilas edə bilmədik. Çünki bəzi məqamlarda seçim insanın öz öhdəsinə qalır. Mən və övladlarım bu ağır ittihamdan da imanımız, ədəbimizlə çıxacaq. Bu, hər kəsin başına gələ bilər. Yaxşı olar, kimsə başqasına rişxənd etməsin. Alim Qasımov sənəti adı ilə mədəniyyətimizi zirvələrə qaldırıb. Onun adını lazımsız yerə hallandırmağa gərək yoxdur. Bunun özü də bir mədəniyyətdir. Hər kəsin diqqətini çəkmiş hadisə sadəcə bizim ailə problemimizdir. Onda qeyd edim ki, bu hadisə bir ilə yaxındır baş verib. Buna baxmayaraq, eşitdiyi məlumatları yalan və yanlış yayanlara ayıb olsun. Lütfən müzakirə mövzusu etməyin. Statın sonu. Qeyd edək ki, Fərqanə Qasımova bir neçə il bundan əvvəl rəsmi olmasa da həyat yoldaşından ayrılıb.